Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə 5 mərtəbəli Minsk ilahiyyəli binanın 2-ci mərtəbəsindən mənzil təqdim eləyəcəm. Mənzil orta blokda yerləşir. Mənzil Xalqlar Dostluğunda yerləşir, Baksilər ilə yaxınlığında, parkın düz ortasında. Bura gördüyünüz kimi mənzilimizin zalıdır. Mənzilin zalla balkon arası açılır. Gördüyünüz kimi tam təmirli mənzildir. Yeni təmirdən çıxıb, təmirdən sonra da yaşayış olmayıb. Bura mənzilimizin yataq otağıdır. Hər bir otaqda mərkəzi istilik sisteminin radiatorları var. Mənzil orta blokda yerləşdiyinə görə yel çəkən mənzildir. Gördüyünüz kimi. Bura mənzilimizin giriş hissəsidir. İşıq sistemi hamısı yenilənib. Burada mənzilimizin hamam tualeti yerləşir. Gördüyünüz kimi. Burada isə mətbəxidir. Qiymət çox münasibdir, aşağıda qeyd eləyəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.